Salam, xoş gördük hər birinizi. Hörmətli Ümid Televiziyasının daimi izləyiciləri, hər zaman olduğu kimi sizlərin qarşısında mən Sevda Bəxtiyar qızı. Sabirabad rayonunun Ulacalı kəndində gözəl balamız öz səhhətində olan problemi ilə bağlı Ümid Televiziyasına müraciət edib. Xəstəmiz Alışova Aybəniz Eyvaz qızıdır. Biz Aybəniz xanımın anası Biçə ananın yanındayıq. Görək, Biçə xanım öz evladı haqqında bizə nələr danışır. Xoş gördük Biçə xanım, necə? Xoş gəlmişsiniz. Buyurun. Allah köməyiniz olsun, yaxşı yox. Evladınız nədən əziyyət çəkir? Epilepsiya xəstəsidir. Elə bir gündə 40 dəfə, 50 dəfə özündən gedir, qıc olmalar, əl ayağı tutulur. Onun qıc olmalar tutanda çox əziyyət çəkir. 18 yaşınaca malca almalıdır. Aparıq, 4 il Bakıda institutda yatmışam, Qaraqara evdə, Mədinətin mərkəzində, ümidiyyədə olmuşam. Sonra 14 mərtəbəli Simaşqayanda, balınçada yatmışam, emmə gəlməmişəm. Uşağa diagnoz qoyulub başında şişvar aparası eləyəcək. Biz icazə verməmiş, aparmışıq İrana. İranda orqanları salıblar, heç bir şey çıxmayıb, analiz eləyib. Başını tasa salıblar, tasa çıxıb ki, uşağın damarları uzanıb. Xəttər əmələ gəlib artıq, xəttər düzləşib. Uşağın qarın ağrısını elə bir 9 ayından bu şeylər baş verib. O da həkimlər, yəni 9 ay bu uşaqda problem olmayıb, axşam yatıb, səhər durub, yiyib, içib, bir dəfə heç ağlamayıb. Ondan sonra uşağa çox sidik qovucular verilib qarın ağrısına. Uşağın aqqan yüksəlib, qırmızı qan nola düşüb. Uşaqda bu problem əmələ gəlib də, yəni anadan gəlmə olmayıb bu şey. 10 ildir malca elətdirəm, 4 il Bakıda olmuşam, 6 ildir, 7-ci ilə keçir İrana gedib gəlirəm. Ücək gücüm çatmıyor. Məsəl var, deyir, bıçaq sümüyə dirənib, getdim icra başçımızın qəbuluna ki, kömək eləsin. İcra başçısı olmadı, mavin oldu Həsən müəllim. Həsən müəllimin məyə tutar-tutma söhbəti oldu ki, bura siz üçün yardım dərnəyi döyür. Uşağımı da aparmışdım, uşağımın pis vəziyyətdə. Uşağımı anam götürüb apardı, balını səyə mən qalxdım ki, Nazım müəllimin qəbuluna keçin. Mən prezidentimə, Mehriban xanıma müxtəlif orqanlara məktub yazmışam, obatmaya hamısına məktub yazmışam, hamısının cavab gəlib ki, bu ailəyə maraqlanın, bu ailəyə kömək eləyin, ancaq nə maraqlanan var, nə bir şey. Həsən müəlliməyə dedi, bura sizi üçün yardım dərnəyi döyür, sizə yardım eləyək, gedin, eyni söz eləyin. Bir yə getdim Nazım müəllimin qəbuluna, Nazım müəllim olmadı, yenə Həsən müəllim oldu. Usulda 20 kişi oturmuşdu qəbul günü. 20 kişinin içində Həsən müəllim məni diləndi kimi qəbul elədi, deyir sənə kömək eləsin, desin ki, sən kömək eləyərəm 60 manat, 50 manat, 1 manat da kömək eləsin. Ta Allah rızası üçün deyir, sən kömək eləyərəm, mən diləndi yox, mən dövlətimdən, prezidentimdən, xanımından kömək istəmişəm. İlham Əliyev çox yaxşı insandır, Mehriban xanım çox yaxşı insandır, onlara ayrıblar, onlar icra başçısını... Mavinin bizi üçün ayrıb də, bizi üçün qoyublar ki, ora bizim dərdimiz üçün, dərdimizə şərik olsun. Deyirəm, bəs sizinə, sonra getməyə Həsən deyəndə ki, sənə Allah rızası üçün cibimdən yardım eləyəcəm, 60 manat. Ondan başqa şey heç kim burada kömək eləməyəcək, ged nə bilirsən elə, neyinsən elə. Dedim, bəs səninlə böyükü burada prezidentim, Mehriban xanım niyə otuzdurub? Mənə deyir ki, deyəsən, sən çox bilirsən. Mən dilənçi döyürəm, mən ora cənab prezidentimlə, onun xanımı, Mehriban xanımla kömək üçün gedmişdim. Nazım müəllimin qəbuluna getdim, qəbula keçdim. Nazım müəllimə dedim ki, sənə bir başçı kimi yox, bir icra başçısı kimi gəlməmişəm. Sənin yanına bir ata kimi gəlmişəm. Mən atamı itirmişəm, köməyimi, dayağımı itirmişəm. Səndən bir ata kimi xayiş edirəm, mən... Problemlərimə kömək, mən nə ev istəməmişəm, nə torpaq istəməmişəm, xəstə uşağıma kömək ol. Dedi, nədir? Dedim, sosial yardımı düzəldim illər, yoldaşımın adını 32 hektar 60 sot torpaq vırıb kimsə. Sosial yardım üçün yollayıram, məktublarımı yollayıram, cavab gəlir, maraqlanın, maraqlanın yoxdur. Dedim, nədir səbəb? Dedim, komissiya ayır, gəlsin, mən vəziyyətimə, yaşayışıma, uşağımın xəstəliklərinə baxsın. Komissiya gəldi, getdi, heç bir xəbər olmadı. Getdim, Nazım müəllimin qəbuluna məni bıraxmadılar. Dedilər, burada yoxdur. Mən də getdim, durdum, icra hakimiyyətinin böyründə gözlədim.
Bir gün səhv elədim, gözlədim, Nazım müəllim gəldi, Nazım müəllimə heytdə. Dedim ki, müəllim, dedi siz Ulacaldan olan xanımsınız, dedim bəli müəllim, dedi komissiya gəlmədi, dedim müəllim gəldi, nə olsun, sizə nəsə müsabiqə verdilər, dedi xeyr. Ya dedi sizinlə maraqlanacağım, yanında da köməkçisi. Yazdılar, getdilər. Mən Nazım müəllimin qəbuluna gedəndə bizim kənd səvvədinin nümayəndəsi Ziyad müəllim mənə deyir ki, girmə günə Nazım müəllimin qəbuluna, sənə kömək edəcək. Hərəsi bir tərəfdən, ancaq mən yenə də girdim qəbula. Sonra Ziyad müəllimə zəng edirəm, deyir, mən elə söz deməmişəm. Mən yalancı deyirəm, mən yalan danışmamışam. Bizi atamız, anamız elə böyük gidib ki, nə yalan danışmağa, nə də haramçılığa. Mən ora dilənməyə girməmişdim. Dövlətim dilənməyə işlə təmin edin, dilər oxumamışsan. Dilər oxumasam da kompüter işimi bilirəm də, gedim, işləyim. Deyirlər ki, bizdə səyahət yardım eləyəcək, heç nə yoxdur. Mənim uşağıma 150 manat pul ayırırlar, verirlər. 150 manat yox, mən uşağımın ancaq 3 aydan bir aparam, 1500 manat, 1000 manat aparatlarına çıxır. 150 manatla il ərzində deyirsə, eləcəyimiz kömək budur. Sizə deyir, çıxardıb buradan ayrı pul versin, deyir, gələcək, yuxarıdan bizi cəzalandıracaqlar. Bəs mənim dövlətim, bəs mənim prezidentim, belə haqsız. Yaxşı, bir sualım var, bir dənə xalqım hamısı eşitsin, hamı bilsin. Mənim Sabirabaddım gedib Qazaqda icra başçısı olur. Bütün Qazaq əhli icra başçısının başına and içir. Bəs niyə haradansa gəlib bizim icra başçımız bizə kömək eləməsin? Niyə, nə səbəbə? Sosial yardımla ölçüm, mən 2 aydır uşağımın həkim bılızını da aparıb qoymuşam, kağızlarımı yığmışam, aparmışam, vermişam. Yenə də deyirlər, torpağı çıxartdırdıq, toxmuşam. Getdi, 400 manat, 500 manat, mən xərc çəkməliyəm, öz adımdakı torpağa, sonra bir sənə dayırmağa, yoldaşımın torpağı. Bəs prezidentim qərar verib ki, torpaq yoxdur sosial yardımlarda, nətər olur, gedirik bizi bu hala qoyurlar. Xahiş edirəm xalqımdan, prezidentimle, Mehriban xanımla, Leyla xanımla, mən körpə, mən dövlət istəmirəm, var istəmirəm, ev istəmirəm, maşın istəmirəm, mən körpə qızıma kömək eləsinlər. Məsəl var, deyir, içim özümü yandırır, çölüm özgələrin yandırır. Elim obam kəndim gəzəyəm, mənim evimin içimi bilmir. Dərdim zərim özümləndir. Mən körpə balamı xəzizədir, 10 ildir. Artıq gücüm çatmıyor. İmkanlı şəxslərdən yardım istəyirəm, kömək istəyirəm, mənim körpə aybənizmə kömək eləsinlər, xahiş eləyirəm. Mən özüm nevroloji xəstəyəm, ayda 3 dəfə özümün üstümə skoru gəlir. Reniolum ikinə vurulur mənim damarlarımla, o vurulmasa mən düzəlmirəm, sol tərəfimdə quruma gedir, inkişafdan dayanır, mən özümə yenə kömək istəmirəm. Körpə qızım üçün kömək istəyirəm ki, o sağalsın. O gələcəyin anasıdır. 4 ildən sonra əskər gedəcək oğlum var. Oğlumun ayaqları əyri olub, qolları əyri olub. O da həkim zəfindən sinirlərin əziblər doğuş zamanı. Malicə elətdirmişəm, heç kimdən kömək istəməmişəm, heç kimin narahat eləməmişəm. Artıq böyükəm, mən 13 yaşında uşağa bir ayaqqabı, bir şalvar alıb məktəbə yollaya bilmirəm. 10 yaşında qızıma mən hələ təzə corab alıb giydirə bilməmişəm, o mən köynəzi ilə böyüyüb. Yenə də onları istəmirəm, bir dənə onun canının sağlamlığını istəyirəm. Xalqım, elim, siz bu uşağın əl-əyəq yığılanda görürsünüz. Mən anıyam yanıramıza, siz məndən çox yanarsınız. Hər an yanı malcələri davam eləməsə, onun əyəqləri əllər eləncə olanda elə də qala bilər. Elimdən, obamdan, xalqımdan, Azərbaycan xalqından, biz türkdür, Azərbaycandır, bir millətdir, hamıdan kömək istəyirəm. Cənab prezidentim İlham Əliyevdən, Mehriban xanımdan səsimə səs versin, mən qızıma kömək eləsin, Leyla xanım, sizdən xahiş eləyirəm. Bir bazı kimi mən balama kömək eləyirəm. Hə
gedəcəm müəllimə deyirəm ki, çıxacam, gedəcəm verilişə, gedəcəm prezidentin qəbuluna, gedəcəm Ervan xanımın qəbuluna. Deyir, ged nə bilirsən, elə. Mənə cavabları bu oldu. Beləncində bəs bizim axırımız necə olacaq? Bir mən belə deyirəm, Zabravar əhli hamı şikayətçidir. Hamı şikayətçidir. Mənim kimi o qədər problemli ailələr var ki, Zabravar xalqının hamısı mənim kimidir. Heç kimə yardım eləmirlər. Elə analar, elə şəhid ataları, şəhid anaları gəlir ora ki, şəhid ailələri gəlir ora ki. Mən getdim, gördüm. Heç kimə hamını yola verirlər, hamıdan qaçırlar. Gedirəm icra başçısını Solmaz xanımın yanına. Mənə deyirlər ki, Solmaz xanım burada yoxdur. Keçirəm, görəm məndən gizlənir. Niyə, nə səbəbə? Biz vətəndaşıq. Biz də haqqımızı bilirik. Biz də insanıq. Sizdən xahiş eləyirəm. Kömək eləyin mənə, xəst sahibənizmə. Yoldaşım ağır əməliyyat keçirdi. O da yoğun bağırsaq, kör bağırsağında aparis olan vaxtı. İşıq sönüb, həkimlər yoğun bağırsağını dikiblər kör bağırsağına. Üç aydan sonra qan axımı ilə onun ölüsünü aparıblar. Yeri yerində deyə bilərəm. Prezidentimiz Allah rəhmət eləsin. Allah o dünyasını versin. Heydər Əliyev rəhmətə gedəndə mən yoldaşım aparız olmuşdu. O günə 24 saat usulda qalım mən yoldaşım. Yoldaşıma qan lazım olub, heç bir yerdə qan olmayıb, yollar bağlı olub. Prezident Heydər Əliyevin köməkçilərindən çox sağ olsun. Mən yoldaşıma gedib qan veriblər, mən yoldaşım sağ olub. Ondan sonra yoldaşım olub yarım can. Yəni, o insan gedib fəhləli eləyə bilməyir, gözü görməyir, qıçında damarlar çıxıb, onun qışlarını açıb, qarnını açıb, bağırsız, özünə bağırsan, deyirsən, bunun heç nəyə yoxdur, boy, buğun, kürəyinin eni, ancaq o insanın içi çaladı, qıçının ögün damar batladı, gecə qanın güzən gəzmişi, valla qanında gecə bilmirdi, yoldaşım ağır xəzədi, gözü görmür, çox sağ olsun. Bizim Kemalettin müəllimi. Allah ondan razı olsun ki. Kemalettin Heydarov? Bəli. Kemalettin Heydarov müəllim. Mən yoldaşıma iş verib, axıran iş deyir. Çox sağ olsun. 15 manat yenə mənim uşağıma pul ayırıb ki, mən yoldaşım o yol pulu eləsin, gelsin, gəlsin. Onun qabağında baş əyirəm. Çox sağ olsun ki, mən yoldaşıma çörək verib. Prezidentim də eşitsin, mən uşağıma kömək eləsin. 230 mad maaşdır. Biz oyla dolanaq mı? İşıq bulamı, qaz bulamı, uşağı məktəbə yollayaq. Çörək ye, yoxsa həkimə gedə. Ağzını eləyə heç bilmirik. Uşağımın malcası İrandadır. İranda malca alır, davamlı eləməlidir. Amma imkanımız yoxdur. Hər ay aparmalıyıq. Üç aydan bir aparırıq, hər ay gedməlidir, ayda bir dəfə gedməlidir, dərmanlar artmalıdır, dozalar artmalıdır. Amma apara bilmirik, imkanımız yoxdur. Mən gedirəm aparatdan keçə bilmirəm, ay Azərbaycan xalqı, mənə köməyi İranda həkimim öz qızının adını yazır ki, mən aparatdan keçim. Mənə İran vətəndaşları da kömək eləyir ki, mən uşağım sağalsın. Sizdən xahiş eləyirəm, siz də mənə kömək eləyin, mən uşağım sağalsın. O da gələcəyin anasıdır, o da gələcəyin övladıdır. Sizdən xahiş eləyirəm, yalvarıram, bir ana kimi, baxam, qarşınızda baş əyirəm. Kömək eləyin mən körpə aybənizmə, aybənizmin nixtidaladır. Bir il nixti daladı, 10 yaşı var, 9 yaşında uşaq kimidir. Dərsə gedir gəlir, uşaqlardan geri qalmasın deyə. Heç kimi yanda başaq uşaq olmasın deyə. Ancaq heç bir şey oxuya bilmir, gəlir ağlayır. Deyir, mən də oxumaq istəyirəm. Mən də böyüyəndə həkim olmaq istəyirəm, müəllim olmaq istəyirəm. Biz hətta məktəbdə müəllimlərə də tapışırmışıq ki, ondan heç nə soruşmasın, çünki o uşaq çox xəssədir.
Məktəbdə də müəllimlərimiz bilir. Sizə xahiş edirəm, mənim uşağıma kömək edin. Kömək eləyənlər də sağ olsun, eləməyənlər də sağ olsun. Kimin imkanı var, duası ilə kömək eləsin. Kimin insanı var, maddi yardımla kömək eləsin. Mən güvənirəm ki, cənab prezidentimiz, xanımı, Leyla xanım bu sözləri işidib bizə kömək eləyəcək. Bizə yox, körbə aybənizə kömək eləyəcək. Mən uşağıma aparıb anam saxlayıb, dördürdü. Mən körbə balamdan ayrı düşmüşəm. İmkansızlıqdan, dolanışıq cübatından dördürdü mən uşağıma anam saxlayıb. Anamcı uşağıma deyəndə mamam büyüm bizə gələcək. Uşağım gedir qapıda oturur ki, anam büyüm bizə gələcək, anamı görəcəm. Mən də istəyirəm hamı kimi uşağım sağlam olsun, yanımda olsun. Məndən ayrı olmasın. Mən o qollarımın üstündə yatısırıb durusurdum. O mənlə nəfəs alırdı. İmkansızlıqdan ancaq anam sağlayır uşağıma. Sizdən xahiş edirəm. Sizdən kömək istəyirəm, yardım istəyirəm. Nə olar, mənə kömək edirəm. Yalvarıram.